verdiyimiz kimi meyxanaçı Elnur Valeyev vəfat edib. Meyxanaçının vəfatından öncə dediyi son sözü ana olub. Bununla bağlı görüntülər sosial şəbəkələrdə yayılıb. Kadrlar təcili tibbi yardım maşınında lent alınıb. Görüntülərdə meyxanaçının anasının başı üzərində dayandığı əks olunub. Qeyd edək ki, Elnur Valeyev iyulun 5-də saat 4:55 radələrində dəqiqləşdirilməmiş koma, hemoragik insult diaqnozu ilə Lənkəran rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə hospitalizasiya olunmuşdu. 9 iyulda gecə saatlarında yaxınlarından təkidi ilə Elnur Valeyev Bakı şəhərində yerləşən özəl klinikalardan birinin təcili tibbi yardım avtomobili ilə təxliyə olunarkən yolda vəfat edib. Hacıqabul rayon sakini 55 yaşlı İlhamə Rəhimova inyeksiyadan şoka düşərək vəfat edib. Məsələ ilə bağlı tibbi ərazi bölmələrini idarə etmə birliyindən Qafqaz infonu sorğusuna cavab olaraq bildirilib ki, ötən gün saat 21 radələrində 1969-cu il təvəllüdlü şəxs Hacıqabul rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım şöbəsinə müraciət edib. Xəstə daxil olarkən digər həkimin yazdığı reseptə uyğun vena daxili inyeksiyanın tətbiq olunmasını xahiş edib. Növbətçi həkim reseptlə tanış olduqdan sonra tibb bacısı tərəfindən sınaq üçün inyeksiya olunub. Xəstədə anafilaktik şok halı baş verib. Dərhal konsilium üçün həkim anesteziyoloq reanimatoloq çağırılıb. Tibbi protokola uyğun olaraq şok əleyhinə zəruri yardımlar edilib. Xəstənin halı anidən pisləşdiyi üçün intubasiya etmək mümkün olmayıb. Bundan əlavə xəstəyə 35 dəqiqə müddətində ürəyin qapalı masajı, oksigen terapiya və digər zəruri yardımlar edilib. Aparılan tədbirlərə və həkimlərin səylərinə baxmayaraq xəstədə saat 21:57-də ölüm halı qeydə alınıb.